Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. İşğal dövründə bizim şəhərlərimiz yerlə yeksan edilmişdir. Tarixi abidələrimiz dağıdılmışdır. Bizim müqəddəs ocaqlarımız təhqir edilmiş və dağıdılmışdır. Bunu edən bizim mənfur qonşularımız idi. Müsavat xəbər verir ki, bu sözləri Azərbaycan Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Müdafiə Nazirliyinin komando hərbi hissələrinin birinə döyüş bayrağının təqdim olunması mərasimində çıxışı zamanı söyləyib. Dövlət başçısı bildirib ki, buna göz yuman beynəlxalq aləm, beynəlxalq ictimaiyyət və indi hər gün Ermənistana baş çəkən rüşvətxor Avropa məmurları və deputatlarıdır. Onları bu ədalətsizliyə vadar edən nədir? İkili standartlar və rüşvət. Bunun başqa izahatı ola bilməz. Gedirlər, bizim sərhədimizə yaxın yerlərdə şəkillər çəkdirirlər, bizə hansısa mesajlar ünvanlayırlar. Hünərləri varsa gəlsin, yaxınlaşsın bizim sərhədimizə. O vaxtlar artıq tarixdə qaldı. Yenə də onların ayağını biz qırdıq. Çünki 2-ci Qarabağ müharibəsindən sonra biz bunu unutmamışıq. Bəzi Avropa ölkələrinin rəsmi nümayəndələri bizim ərazimizə Xankəndiyə icazəsiz soxulmuşdular. Mən o vaxt demişdim ki, əgər bizim bundan xəbərimiz olsaydı, onları buraxmayacaqdıq. Bugün də deyirəm, hünəriniz varsa gəlin, görək sonra axırınız nə olacaq. Ermənistanın hakimiyyət dairələrinin indi yürütdükləri siyasət uçurumun kənarında akrobatik hərəkətlər etməyə çalışan və bununla da Darwinin təkamül nəzəriyyəsini bir daha təsdiqləyən Frikin davranışını xatırladır rəsmi İrəvanın aylarda sürəkli təkrarladığı və fasiləsiz bəyan etdiyi şüarlar arasında Qarabağlı ermənilərin blokadada olması, zavallı Qarabağlı ermənilərin bütün yollarının bağlanması kimi iddialar xüsusi yer alır. Həmin yer o qədər genişdir ki, Qarabağlı ermənilərin acı və dözülməz müsibətlərindən bəhs edən Ermənistan hakimiyyəti Vaysınmanın amplitudasını bir qədər də artırmaq, ora yeni elementlər qatmaq qərarına gəlib. Azərbaycanla Ermənistan arasındakı şərti dövlət sərhədində, Həkəri çayının üzərindəki körpünün yaxınlığında yerləşən sərhəd nəzarət buraxılış məntəqəsinin SNBM erməni snayperlər tərəfindən atəşə tutulmasından sonra Qoruzxankəndi yolu, yəni Laçın yolu qapadılmışdı. Rəsmi Bakının qərarı anlaşılan, qaçılmaz və zəruri idi. Ermənistan Müdafiə Nazirliyinin hərbçilərinin törətdikləri silahlı təxribata görə rəsmi İrəvan tam məsuliyyət daşıdığını bəyan etməyicə, diversiyanın sifarişçiləri cəzalarını almayınca yol açılmayacaq. Çox sadə və konstruktiv tələbdir. Ermənistanın başnaziri Nikol Paşinyan isə Bakının beynəlxalq hüququn norma və prinsiplərinə uyğun tələbini reallaşdırmaq əvəzinə Azərbaycana qarşı əvvəlki ittihamları təkrarlayaraq onlara yenilərini də əlavə etdi. İrəvan mediası və sosial şəbəkələrin erməni segmentindəki siyasətçilərlə blogerlər hazırda iddia edirlər ki, sən demə, Qoruzxankəndi yolu bağlandığından Rusiya sülh məramlı kontingenti RASK təminat yolundan məhrum olub. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiyalı sülh məramlıların ərzaq, yanacaq və əsr təminatı baxımından ciddi problemlərlə üzləşdikləri vurğulanır. Bu iddialarla bağlı sifarişin Ermənistandan kənardan gəldiyi bəlli olsa da, erməniləri icra üsulu həmişəki kimi primitivdir. Ermənilər ümid edirlər ki, Rusiyalı sülh məramlıların güya təminatla bağlı problemlərlə qarşılaşdıqları üçünü Moskva-Bakıya təzyiq göstərəcək, Rusiyanın maşın karvanlarının Laçındakı Sputnikdən buraxılmasına nail olacaq. Lakin İrəvanın bu primitiv propagandası da baş tutan deyil, çünki Ağdam rayonunda böyük həcmdə ərzaq, yanacaq, tibbi preparatlar və əs ehtiyatlarının yığıldığı ambarlar var. Aldığımız məlumatlara görə, Laçındakı SNBM ilə hərəkət qapadılandan sonra RASK komandanlığına zəruri təminat ehtiyaclarını həll etmək üçün Ağdama yollanaraq orada gərəkli miqdarda yanacaq, ərzaq və əs ala biləcəkləri çatdırılıb. İstənilən çeşiddə, istənilən həcmdə. Rusiyalı sülh məramlıların komandanlığı isə Bakının təklifini cavablandırmayıb və görünən budur ki, RASK rəhbərliyi nəyin bahasına olursa olsun, ərzağı, yanacağı və təminatla bağlı digər nəsnələri məhz Ermənistandan Xankəndinə daşımaq niyyətindədir. Özü də Laçındakı SBNM-dən keçirmək şərtilə. Rusiyanın ambarlarındakı ehtiyatlar tükənəndə Xankəndindəki komandanlığını Ağdama maşın karvanları yollamaqdan savayı çarəsi qalmayacaq. Paşinyan və onun komandası bunu anlasa da, yaranmış situasiyadan maksimal dərəcədə bəhrələnmək və illüzor mənfəət əldə etmək üçün aşkar demagogiya yolunu tutublar.
Qarabağlı ermənilərin blokadada, açlıqda və məhrumiyyətlər içində olması ilə bağlı Ermənistan rəhbərliyinin iddialarına gəldikdə, rəsmi Bakı hazırda RSK-nın nəzarətindəki müvəqqəti ərazilərdə yaşayan ermənilərin reinteqrasiya prosesinə başlamaq niyyətindədir. Etnik təmizləmə və ya humanitar böhranla bağlı iddialar da tamamilə boş puçdur. Qarabağlı ermənilər heç bir halda hədəf seçilməyiblər və rəsmi Bakının da onları kütləvi şəkildə Azərbaycandan köçəb adar etmək niyyəti olmayıb və yoxdur. RSK-nın yerləşdiyi ərazilərdə də heç bir humanitar böhran yoxdur. Qarabağlı ermənilərin içməli su, elektroenerji, internet və təbii qazla fasiləsiz təminatı mövcuddur. Rəsmi Bakının şərtləri sadədir. Xankəndindəki separatçı rejimin hakimiyyət strukturları ləğv edilməli, silahlı Qarabağlı ermənilər diversiya cəhdlərindən əl çəkərək silahı yerə qoymalı. 10 illərdən bəri sabitliyin nə olduğunu bilməyən bölgədə sülh bərqərar olmalı, normal yaşam başlanmalıdır. Qarabağlı ermənilərə hüquq və təhlükəsizlikləri ilə bağlı Azərbaycan Konstitusiyasından kənar heç bir əlavə təminat verilməyəcək. Təbii ki, bütün bunlar Azərbaycan Konstitusiyası çərçivəsində aparılacaq reinteqrasiya çərçivəsində həyata keçməlidir. Qarabağlı ermənilərin mücərrəd hüquqlarının və təhlükəsizliklərinin təminatı ilə bağlı rəsmi İrəvanla ermənilərin iddialarına Nikol Paşinyanın problemin həlli üçün beynəlxalq mexanizmlərə zərurət duyulur bəyanatlarına gəldikdə isə, situativ analiz vəziyyətin süni şəkildə gərginləşdirildiyini sübut edir. Üstəlik, Azərbaycan hakimiyyəti Qarabağlı ermənilərin indiki yaşamı və perspektivləri ilə bağlı hansısa vasitçilərin prosesə qatılmasına, danışıqların Azərbaycandan kənarda aparılmasına əsla razılaşan deyil. Proses bütünlüklə tam olaraq Azərbaycan sərhədlərinin daxilində cərəyan edəcək. Ermənistanın daxili siyasi arenasına ünvanlanmış bəyanatlarını sıralayan Paşinyan komandası faktiki olaraq İrəvanın ənənəvi aqressiv siyasətini davam etdirir. Manipulsiya cəhdlərinə əl atır və bununla da yekun sülh sazişinin imzalanmasına yönəlmiş prosesdə süni maniyələri sıralayır. Belə hadisələrlə bağlı məlumatlar dövlət sirrini ehtiva edən satınalma planına daxildir. Ona görə də bu məlumat dərc oluna bilməz. Yeni Sabahaz xəbər verir ki, bu sözlər Ermənistan Başnaziri aparatının Nikol Paşinyanın Türkiyə Prezidenti Recep Tayyip Erdoğana and içmə mərasimində konkret nə hədiyə etdiyi barədə Sputnik İn sualına cavabda əksini tapıb. Bildirilib ki, tədbirdə iştirak çərçivəsində məmurların protokol xərcləri hesabına malların hədiyələrin alınması həyata keçirilib. Qeyd edək ki, qeyri-rəsmi məlumata görə Paşinyan Erdoğana Türkiyə liderinin rəsmi həkk olunan xalça hədiyə edib. Ukrayna qoşunları iyunun 23-də Rusiya ordusunun şəxsi heyətinin cəmləşdiyi ərazilərə 10 zərbə endirib. Axaraz xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Məlumata görə, raket və artilleriya bölmələri şəxsi heyətin və hərbi texnikanın cəmləşdiyi 4 ərazini, atəş mövqələrində 12 artilleriya bölməsini, 2 elektron döyüş texnikasını və 1 hava hücumundan müdafiə qurğusunu vurub. Ukraynanın bütün ərazisində raket və hava zərbələrinin endirilməsi ehtimalı yüksək olaraq qalır, baş qərargah xəbərdarlıq edib.